Şənli, Allah yara verişən Mehdi Quluoğlu. Niyə qutarım vaxt? Ha? Vaxtı niyə qutarım? Demək vaxtı qutarım. Noyabr dekabrı alıb almayıb, qalmışam derindi. Soxuram, çıxardıram. Hara soxur? O dəmirə soxur, çıxardır, yoxdur, soxur, çıxardır, yoxdur. Soxmağa yer qalmır, dəmirə soxur. Soxmağa yer qalmır, o da poxasın. Gedim ay, vicdan uğraşlar, oxuyun. El adamların üstüne işləyir ki, heç bir insansız çağrı bilirəm, gedim görmək deyil o. Ha. Mən o saxlaya bilmirəm, pensiyonu olan saxlaya bilərəm mən. Kəsin çağrı saxlasın, sizə kimək döyürəm. Ha, yavaş dəcəm. Çıxar mısın qolumun? Lotluq edirsən. Ne? Lotluq edirsən. Aa, o sənəti arda ya, yoxsa nə tər? Ha, nə göz qırırsın? Ay. Nə göz qırırsın, kar var mı? Ha, özü de ki, oraya kıçırırlar, bu kulağı neşe gibi. Ay. Özünün için bilmez. Zat geri. Kulağı neşe gibi, kıçırırlar, neşe de. Ben bilirəm, sənin kulağın darı gəldi. Hadi o çaları. Mehdi qola, durur. Ha? Durur. Yok, Allah haqqı. Da durmur. Dünən ölmüştüm. Kusum, kusum, kusum. Sen burada qaydı doktora gideceğim. Doktor başım gecəldi, başım gecəldi. Ha, o tarafta sen qayıp koyurlar. Allah evi üçsün. Ne kadar molla var.